Günkü Günkü yemeğimiz yemeğimizden. kuruşlu çerefsidir. Bəli, kərəvs Gün xuruşlu her günkü hazırlayacağım. kimin gene de bugün de əli dolu xuruşlu yeməli bir yeməli tuşta şirinli yeməliyle gelmişiz. Bəli, Aziz çox tamaşaçıların gözəl. xidmətinə Bu hamı şeylerimizi onunla kərəfs bilir. də xuruşlu da bir növ qaradır. Biz pilavın yanında gedir bu. Bəli. Bəs özü bizim ölkəmizə aid olan daha çox xüsusilə bizim Tehran bölgəsində hazırlanır. Olduqca ləzzətli bir xörəkdir. Bəs onda deyin, nələr lazımdır ilk Bəli, öncə bu xörəyimiz üçün? Allah xidmətinizə arz edirəm. Soğanlarımızdı, 3 dənə soğanımız vardı. Qovurmusuz Bəli, bunu mən yağda. qabaqdan qovurmuşam, xurdelemişam, Çox qovurmuşam, gözəl. amada, yağda. Amada ve xatırın ki, da vaxtımız Burada yoxdur, uzaq bəli, uzaqdır, zamanımız zamanımız azdır. azdı. Qırmızı ətimiz vardı. Bunu da yine mən suda pişirmişim, amada eləmişim, o 600 gramdi. Çox Bəli, gözəl. nana cəfərimiz vardı, 300 gram. Nana cəfərini amada eləmişim. Yumusuz, qurutmusuz, xırdalamışsız, doğramışsız, bir qovurmusuz, elədir Bir cənab acı Zəhid. qoymuşum, gene de buradan eləyip onu Bəli, qarışdıranda da bir qoracağım. daha Bəli. Bir qoracaqsınız. acı qoracağım. Bəli. Kerefsimizdeki belli amada diye. Onu da eyni ayrı pişirip, eləyip. Su da pişirmişsiniz Su, kərəfsi su, ya bunu... qovurmuşuz? Yox, yox, suda pişirmişim bunu. Çox Ayrı gözəl, onu suda da pişirmişim. hazırlayıbsınız. Ve kerefse göre bir... Mən bir şey deyim, aziz Bir tamaşaçıların nöqtəniz xidmətinizə və var, hər buyurun. noktamı. Kərəfs ki alırlar, bəzi əzizlər ki bunu yaparıb pişirirlər. Evde pişirəndən sonra görürlər, hey bu sefdir, dişe gəlir. Bəli, Yani bərk olur. yeməklər nə qədər qoyurlar, hey qaynır, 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 görürlər, yox. Pişirirlər. Bərkdir, Və bəli. bir onu nöqtəni ki deyim, kərəfsi ki, əvvəla o əvvəlki onun bərgilərini eləsin, göstərin onlar astına, o O üzdə qabilizatdır. olanlar çox yaşıl olur, tüm Yaşlı yaşıl olur. olubdu, bəd zəxmini İçində de yeyici damarlar olubdu, olur damarları belə, bəli. vardı. Hala onun içindeki damarlardan ne eləyim? Bu kərəfsinə kaş onu mən böyücün Bəli. gətirəydim burada diyeydim ona göre. İnşallah bir Bəd, dəfə bu işi görün mütləq. İndi götürəndən sonra o kərəfsinin için tərəfindən bu bıçağla kəsərlər. Bu kərəfsi bu halət qaytarandan sonra. Onda çıxır o damarlar. Bunun 3 dənə damarı vardı. O damarı qaşa üstündən qopardandan sonra kərəfsimiz bu rahatlıkta, bu təzəlikdə, bu rahatlıkta pişəcək. Göy lobyada da o cür olur. Bu Göy cür lobya da çəkəndə bir eyni zov çıxır həmindir. onun Bunda içinə. bunların kəsmək gerek içindən olar. İçindən kəsirlər. Ayyo içindən Çünki o kəsirlər. demək olar o budaqların eşiğindədir bu Bəli, damarlar. bəli. Onlar İçəridən kəsəndə içindədir. bu cür sındırılmış Lazımdır çıxır. içindən kəsib, bəs axırı kəsməyələr. Bu hətta qaytarandan sonra o O damarlar özləri damarlar çıxır. çıxıb Çox gözəl. Bu da atacaqlar. gözəl nöqtəyə işarə elədim. Xop. İndi nə eləyəcəksiniz? Xop, indi bugünkü başlayalım. Soğanlar ki, mən qızartmışam. Burada da yine yağımı koymuşam. Ne olubdu? Qızarı, Qızarılıbdı. bəli. İndi bu yağımı ne edirəm? İzafə edirəm. Bəli, Bu soğanlar çünki soğanımı son. izafə edirəm o yağa. Ne olsun? Bu indi qızarılıbdı. Bəli. Amadədir. Amma evdə xanımlar əgər hazırlayırlar, çiğ soğandan hazırlamaq istəyirlərsə, qoyacaqlar. Yaxşı qızarsın o soğanlar. İndi yine de ben bu soğanımı çok kızartmamışım Aziz Hanım. İnan. Bəli, o bu, qablamanı biraz tərpədin ki, yaxşı görsün tamaşaçılar. Hop. Sağ İndi olun. bak. Operatorumuz bunu xəbərdarlıq elədi. Çox sağ Mən olsun. bunu çok kızartmamışım. Eyni her seri ki deyirdim Aziz tamaşaçıların xidmətinə ne elirdim? Dedim heç moğe xoruşdu ya her bir şey pişirirsiniz. Ne eləyib? Onun bir azca soğanın çok bir azca xamda fakat azsın tutandan sonra tez götürün. Eyni bu halette ben de gene bu halette eləmişim. Yani O biraz o yüngülləşdi soğan, Aa. onu artıq götürəcəyik. Sağ ol, sağ ol. Anki, həm ki mən deyəni sən də deyə. Bəli. Xop. İndi bunu qızardandan sonra Sarı kökünü siz sarı sökün. köyümüzü izafə eləyəcəyik. Sarı köy de öz ürəkləri hər nə qədərsə, hala biri Bəli. istirəgə çox olsun, çox olsun. Buna rub da vurarlar, amma mən rub vurmuram. Rub da eləyə bilərlər, hamı özləri Bəli. vurarlar, amma mən burada da nə rub Siz vurmuram, tomat əlavə eləməyəcəksiniz. tomat əlavə eləmirəm. Mən vururam. Hər halda o biraz da insanın zövqünə bağlı qalıb. O Hala mən zəv xanımların. qorma səbziyə də rub vururlar, amma Bəli. hop qanuni... Bizim tərəflərdə vururlar. Yəni Azərbaycanda ümumiyyətlə Azərbaycan ustalarını. Xop. Bəli, bu fasilədə cənab Pesari, əməkdaşlarımız İndi ne deyim? Siz ki onları göstərirsiniz. İndi istiyotun da vurdunuz. İstiyotu Orada edizafı elədim. görürlər tamaşaçılarımız bu xörək üçün nələr lazımdır. Demək ki, yazılı surətdə not götürə bilərlər. Göstərirlər
əməkdaşlarımız. Çox sağ olun. Mən təşəkkür edirəm, hörmətli prodüserimiz. Xoq, soğanımız qızarandan sonra nə eləyib? Çox mən ətimi qabaqdan da pişirmişim. Dedim, bu azca nənə cəhfərimizi ki, bir azca qızarmışam. Qızarmış soğanıma izafə edirəm. Çox güzəl. Xoq. Nə tökəcək sonra? Bunu izafə edirəm buna. Bəli. Nəminə? Bununla bir azca soğanın dadı çıxsın o demək nənə cəhfəriyə. Lazımdır buna bir... Həm istəyirəm bu nənə cəhfərin, bir azca qızarsın. Həm nənə... O, soğanın dadı, ona çıxmış. Şirdəki o ədviyyatları. İndi kərəfsə babətdim. Kərəfsi, o əzizlər ki, yağlı istəmirlər, eləyə bilərlər. Həmin kərəfsi məni kimi suda pişirib xoruşlarına əlavə eləyərlər. Onlar ki, yağlı istəyirlər xoruşlarına. Doğurub əlavə eləyə bilərlər. Siz o nənə cəhfərini soğanlarla bərabər qoğurdunuz. Bəli, nənə cəhfərini indi soğanla qoğurdum. Bu əndazəsidir. İndi bundan çox qoyursaq, çox nənə və cəhfəridir. Nənə və cəhfəridir. Bundan çox nə ilər acı yedir. Xoq. İndi bunlar da dedir, mən nə eləmişəm? O qoyum bir anda ki, bir. Çox kərəfsimiz suda pişirmişəm. Bir acca da bununla nə eləyib? Qoğuracaq. Onu da izafə eləyəcəyəm. Bu sulu da indi buna nə eləyəcək? Həm loab verəcək, həm su verəcək. Çox güzəl. Xoq. Bunu mən buna nə eləyib? İzafə. Bəd ətimi bunları əvvəldə pişirmişdim. Bəli, suda pişirmişdim. Ətimi pişirməmiş olmasaydı, ətimi də əvvəldə əvvəldə edəcəkdir. Əziz dostlar, sözü kəsirəm. Amma əməkdaşlarınız bir daha bu xorək üçün lazım olan demək o nələr lazımdır, onu yazılı surətdə verirlər tamaşaçılarımız ki, not götürsünlər. Buyurun, siz davam edin, Ayə Sarı. Bəli. İndi nə edəyib? Kərəfsimizi də bu nənə cəhfəri soğanımızla nə edəcəyik? Bir azca qoyuracaq. İndi baxacaq bunun rənginə. Bəli. Yaşıl pişirməkləri ki, güvərtəməklərdən başlanır. Və güvərtilərlə hazırlanır. Həm kukuları olar, hər nələri. İstəyirik yaşıl tər olar. Nə eləyirik? Yenə də biz Sarıköyümüzdən izafə eləyə bildik, əlavə eləyə bildik. Bəs onda yaxşı eləyər rəngini, daha güzəl eləyər. Xoş rəng eləyər, onu rəngini açıq eləyər, belə qəşəhəri rəng eləyər. İndi mən də bunu baxıb görəcəyəm, əlavə eləmişəm, əgər baxam görəm azdır, ürəyim istədiyim döy, yenə də onu əlavə eləyə bildim ki, azca da əlavə eləyəcəyəm bununla. Xoq. Bunu əlavə eləyəndən sonra, və azca ki, çox da kərəfsimizi də zədələsək, dişdə zədələr, çox istəmir. Nə eləyib? Ətimi buna izafə eləyəcəyəm. Bəd bu, bu qara da bir qablamədə qaynamaq lazımdır. Yarım saat, 40 dəqiqə, şəyət 1 saatdan. Gözəl o belə dadı qəşəng geçsin bir-birinə. Bunun altını az eləyəcəyik, özü için həzin-həzin. Orada qaynayacaq, gözəl. Çox yox. Altını həzin eləyib, bulaq hamısını eləyib, suyu əlavə eləyəcəyəm. Nə eləyib? Altını həzin-həzin əlavə eləyib, 40 dəqiqə, 1 saat. Ta o istədiyimizə nə eləyib, bura somi də zəf eləyəcəyəm. Bir də sizə sualım var, Cəhəb Əsarı, baxın, bir nöqtə ki var, siz burada əti öncədən pişiribsiniz suda. Amma bəziləri bu əti elə əvvəldən çiğ istəyirlər, soğanı qoğuracaqlar, əti töküb ondan qoğuracaqlar. Əti töküb onun içində. Sonra o pisləri əlavə eləyəcəklər. Əgər davar əti olsa, ki, o daha da gözəl olacaq. Əgər mal əti olsa ki, xoq, bir azca da gələn fərq edir. O da dadı fərq edir, bəli. Bir dərə o yağlı ətlərdən də olsa ki, xoq, behtər-tər olar. Daha gözəl olar. Azərbaycanda elə bilirəm, davar ətini çox sevirlər, qoyun ətini. Ondan hazırlaya bilərlər. Və, bu indi bunun duzun, bəd limon şirəsi ya nariş şirəsi. Bir də avqora tükəcək. Üçündən də qatışdırıb tökmə. Çox yeməli olar. Onlar da keçidirlər ki, deyirlər, əvvəldə duzun vurmayın. Onlara mən qəbulçuluq yoxumdur. Deyirsə, əvvəldən duzun əlavə eləyir ki? Yox, əvvəldən onun duzun, biberin, hər bir şeyin vurun, altın. Az eləyin, özü için nə eləsin bu pişmə? Çox gözəl. O ki, özü için əllə orada qaynır, plomuzu da ki, qabaqdan dəmləmişdiniz, bəli. Dəm almışdıq. Bəli, qoymuşuq burada dəm alın, çəkəcək, yığamad Sarısındakı qabaqdan üzrəyib. Zəfəranını hazırlanmışsınız. Bəli.
Bu flosun da eləyebilirler, hem daşıma koyarlar, da, yani hem süzme koyarlar. Hem kete olabilir, hem de ki süzme hazırlanmak olar. Bunu koşalım. Ya mesela şu en mümkünse bir kapta tam doktora çekeyim. Dağılayım, ben çekerim. Çek. Bunun da çok çehmendi azizler özleri. Her modelde, her nazir şekillikdə çəkə bilərlər, eləyə bilərlər, xırda çatırlarda çəkib, neyləyib, qoyub düylərinin arasına qoyarlar, bəlinə bu boş qablarının yanına qoyarlar, ya böyük dislərdə çəkib, neyləyib. Hər xanımın səliqəsinə, zorluğuna bağlı bir şeydir. Mən də bu şəkillikdə neyləyəm çəkəcəm. Hazırladınız onu, çox güzəl. Xoruşdumuz da ki, bir yanda özü için qaynayıb, nə yağın da, böyle xamusəvi qusubdur. Bəli. Bunu da çekeceğim indi. Kabını çekeceksiniz. Bəli. Çok güzel. Çok güzel de görünür. Bəli. El kolunuzu ağrımasın Can Feysal. Azı iyi götürüftür. Bəli, ətri tamamıyla hiss olunur. Kərəfsin iyi çalırdı. Ətri çok güzel olur. Çok yemeli de olardı. Bəli, ləzzətli xoraydı, önemli tərəvəzdi. Bəli. Xamı. Xanım doktor için çekeyim. Bəli, bir boş qaba eğer çok biraz çekseniz çok yaxşı olan. Mən saxlayayım ki, bəli, züb düşməsin bizim boş qab. Elə biləm kifayət, bəli, biraz çekseniz çok yaxşı olan. Lap o qaynayandan çekin. İsti çekeyim onunla. Bəli, çok güzel. Təşəkkür edirəm Can Fesari, əl qolunuz ağrımasın. Çox minnətdaram bu xoraydı bizə öyrətdiyiniz üçün. Təşəkkür edirəm. Dostlar, mətbəxtə necə deyirlər, işimiz sona çatdı. Can Fesariyə bir daha təşəkkür edirik.